Aşağı maaş alanlar çox çəkir fikirdən, dərddən, düzdür. 400, 500, 600 manat maaş alanın 300 manat cərimə olar. Siqaret çəkmək mənə elə gəlir ki, 1000 manatdır cərimə eləsələr hələ azdır. Mən indi hardan bilim ki, burada siqaret çəkmək olmaz. Baxın, burada hardasa bir işarə var. Mən bilmirəm. Onu təmizləyən ayda 300 manat maaş alır. Cərimə 300 manatdır. Siqaretin kötüyünü bir dəfə yaratdıqda 300 manat, bu halı ikinci dəfə təkrarladıqda isə 700 manat cərimə olursunuz. Görəsən vətəndaşların buna reaksiyası necədir? Bununla bağlı sorğu keçirdik. Mən hətta razı olaram, laf 300, 700, yox, 1000 manat cərimə eləsinlər. Belə bu qarşısını almaq mümkündür. Başqa cür yolu yoxdur. Hər vətəndaş bilsə ki, onu 300, 500 cərimə eləyəcəklər siqareti, o siqareti hətta ovcunda saxlayar, heç yerə atmaz. Ətraf mühitin çirklənməsi, küçələrimizin təmiz qalması məncə yaxşı haldır. Türkiye çok pis vaziyette bu anlamda ceza bir ara bizde de oldu ama buna uymadılar yani bu kurala uymadılar. Cezalar yıldırmadı bence yaxşı eləyiblər. Salam aleyküm. Bu siqaretlə bağlı bir sual vermək istəyirdik sizə. Siqaretin kötüyünü bir dəfə yerə atanda 300 manat cərimədir. İkinci dəfə bu təkrarlansa 700 manat. Bir vətəndaş kimi buna mövqeyiniz necədir? Yaxşı deyil. Yəni bu cərimə olmalı deyil sizcə? Yox, olmalı deyil. Siqaretdən əvvəl o qədər çirkli şeylər var ki, onların qabağını almaq lazım. Bu cür qanunların əslində sərtləşməsi daha yaxşıdır. Çünki məsələn xarici ölkələrdə bunun praktik təcrübəsi var. Yəni bunun nəticəsində artıq insanlar ərazini zibilləməkdən vaz keçirlər. Yəni bu olmalıdır məncə, daha yüksək olmalıdır. Bura bizim vətənimizdir, bura bizim evimizdir, elə deyilmi? İndi təbii ki, hər bir cərimə xalqın ümumi gəlirinə, rifahına uyğun olmalıdır, bu öz yerində. Amma çirkləndirmək olmaz da. Yəqin ki, çəkindirmək baxımından məhz bu cür şeylərə cərimənin tətbiqi bu dünya siyasətində, dünya ölkələrində də var. Yəni lazımdır. Yəqin ki, çəkindirmək baxımından cərimələr lazımdır. Mən düşünürəm ki, o məbləğ çoxdur cərimə üçün, həqiqətən. Yəni sizcə təxmini nə qədər olmalıdır məsələn? 50 manat, mən belə düşünürəm. Bundan əlavə olaraq bir şey istəyirəm ki, mən qeyd edeyim. Misal üçün, mən burada dayanmışam. Burada hardasa bir işarə var. Mən bilmirəm. İşarələr qoyulmalı. Necə ki, Avropa ölkələrində var. Siqaret üçün, yəni siqaret çəkmək üçün xüsusi yerlər təyin olunur. Bundan ötürü də işarələr qoyulmalıdır. Mən hardan bilim? Misal üçün. Yəni şərt o deyil ki, mən başa düşürəm, ictimai yerdə olmaz. Amma ictimai yerin hansı yerində olmaz? Mən hardan bilim onu? Onu təmizləyən işçilər də əziyyət çəkir. Bundan əlavə də həm də maddi itki hesab olunur da, yəni cərimə olunurlar bunlar. Əlbəttə ki, pisləyərəm. Yəni ki, istəmərəm ki, heç kəs yəni bu qayda pozğunluq eləsin, siqaret kötüyünü yerə atsın. Amma cərimə də çoxdur da. 300 manat.